Kanalımıza müraciət edən Rəsul Nuriyev bildirir ki, onun oğlu Hüseyin Nuriyev öz əməyi ilə Elanes adlanan şirkət qurub. Şirkətin iş və gəlirləri qaydasına düşməyə başladıqda isə Hüseyin Nuriyev müxtəlif məmurlar tərəfindən sıxışdırılmağa başlanılıb. Həmin şirkətə onun yerinə Əsgər Sadıqzadə adlı şəxsin rəhbərlik edəcəyi bildirilib. Vətəndaş iddia edir ki, Əsgər Sadıqzadə adlanan şəxs İran vətəndaşıdır və bəzi azərbaycanlı məmurlar ona dəstək dayanır. Məsələ ilə bağlı övladı bir çox aidiyyatı quruma müraciət edib və müraciəti ilə bağlı araşdırmalar başladılıb. Lakin bunun onunda digər məmurlar tərəfindən sıxışdırılmağa başlanılıb və nəticədə Dövlət Təhlükəsizlik Xidmətinə son müraciətindən sonra özünü yandıraraq intihar edib. Təfərrüatlar video reportajda. Oğlum Nuriyev Hüseyin Rəsuloğlu öz zəhməti ilə, öz kasıb uşağı idi də, o mənim yəni ki kasıbçılıqla böyütmüşdü. Peraşka yiyə, tapar tapmaz oradan bir qarın az, bir qarın tox şirkət qurmuşdu. 10 il hələk olub o şirkəti qurmuşdu, Elinis şirkəti, Elinis MNC şirkətin. Şirkət ücəyi haradasa artıq bar verəndə, şirkət öz pul qazananda bunun arxasınca min cür hərəkətlər, min cür şərlər, böhtanlar yağdırmağa başladılar. Oğlumu neçə dəfə tutdular, 15 gün bir, 20 gün bir. Onun dərmanı, stəkanına dərman atdılar, beyni xarab elədilər, uşaq çöllərə düşdü, neçə. Şəhikləri yox, onun, o özü lider idi, qalxıb lider olmuşdu. Onun yerinə İranını vermək istəyirdilər, Əsgər Sadıqzadə. O da ki, yuxarı məmurlarla oturub dururdu, generallarla oturub dururdu, onlara aylıq haqq verirdi. Mənim oğlumu sıradan çıxartmaq üçün dedilər ki, səni İranlıya öyrətmişdilər ki, səni qoyruq Hüseyin, Nuriyev Hüseyin yerinə, onu elə-elə ki, uzaqlaşdıraq. Bunu boynu narkotik atdılar, buna mən ərzə yazdırdılar ki, polis idarəsindəki yaz oğlum narkotikdən istifadə edir. Mən də apardım, yoxlatdırdım. Məştəqada o balinisa var, narkoloji balinisa. Orada dedilər, kağız vermədilər, dedilər, bunda heç bir şey yoxdur, həkim baxdı. Gəldi evdə malicə elətdirdik, bir dəfə, iki dəfə ki, biraz özünə gəlsin. Sonra yenə də onlarla danışdı telefondan, onlar dedi ki, sən şirkətə yaxınlaşmayacaqsan, şirkət bizimdir, sənlik burada bir şey yoxdur, 10 il uşaq əziyyət çəkmişdi. Ha, dedi, ata, mən nə varım, neyinim, mən yaşaya bilmirəm, babu. Bu cür əziyyətlə mən şirkət qurmuşam. 200 minə qədər onun orada pulu var idi şirkətdə. Onun hamısını mənimsədilər. İskanına dərman ata-ata onun başını xarab elədilər. Baydan 10 min qardaşının adına, 10 min öz adına götürdü ki, Elinis şirkətin qursun. Onun zəhməti ilə quruldu. Axır-axır bu şirkət bəhrə verəndə obrisilər qondular. İranlı, bir də İsmaili uşaqları var, Anardadır. Bu Əsgər Sadıqzadə İranlıdır. Bunun məmurlar, arxalarında məmurlar durur. Deyirdi, ata, səni çağıracaqlar, sənin əliylə ərzə yazdıracaqlar, məni məhv eləmək üçün sənin əliylə eləyəcəklər. Məni də eləncə pak çağırdılar polis idarəsinə, məni təzyiq göstərərək, məni yazdırdılar keçən il, keçən il. Yazdırdılar ki, yox, yox, qabaq. Yazdırdılar ki, de ki, bu narkoloji, narkotik qəbul edir. Biz bunu tutaq ataq içəri. Elə-elə də eləmək istəyirdilər, mənim adımın ərzə yazdırdılar, apardılar uşağı güya balnisiyə. Orada da ki, heç bir onun narkotik qəbul elədiyi təsdiq olunmadı. Daxili İşlər Nazirliyini eləyib, Milli Təhlükəsizlik Nazirliyini eləyib. Bəli, fakt, onu yoxlaya bilərsiniz. Oradan da zənglər gəlib mənə ki, gəlsin plan vaxtı bizlə görüşsün. Görüşü də olub. Orxan müəllim var Milli Təhlükəsizlik Nazirində, onunla görüşü olub. Daxili İşlər Nazirliyində görüşü olub. Sonra axırıncı dəfə Mehriban xanıma yazdı, müraciət elədi. Heç bir nəticə olmadı. Nabarot tərsinə təzyiqlər oldu buna. Ki, bəs niyə siz başqa yerlərə şikayət edirsiniz? Həmin o, onların arxasında duran məmurlar buna təzyiq elədi. İyun ayının biri idi. İyun ayının biri idi. Uşaq mənə zəng elədi ki, atada mən yaşaya bilmirəm, mən Milli Təhlükəsizlik Nazirinin qapısını lazım deyəm. Girmişəm ora ki, mənim məsələmi ayırd eləsinlər. Dedim, bəs nədir? Dedi ki, belə həmin işlərə görə ordayam. Birazdan zəng gəldi ki, bir yarım saatdan sonra, balinisədən.
Ay Rəsul müəllim, bəs sizin oğlunuz özün yandırıb, burada balinisədədir. Mən də taksiyə mindim, zəng elədim 102-yə. Dedim ki, bəs mənim oğluma belə təzyiqlər göstərilib, hətta Milli Təhlükəsizlik Nazirində də olub. Oradan çıxan kimi də özünü yandırıb. Gətirib balinisəyə getdim, gördüm Milli Təhlükəsizlik Nazirinin işçiləri, Bakı Şəhər Prokuraturanın işçiləri, 102-nin işçiləri oradadılar. Bakı Şəhər Baş Polis İdarəsinin var idi, 2 nəfər cavan olan oranın işçiləri. Onlar ona müsahibə götürdülər. Qolda çəkdirdilər mənə də, anasına da ki, narahat olmam, bu, sizin belə, bu uşağınızın belə olmağı yerdə qalmayacaq. Hətta orada o işçilər ki var, o Baş Şəhər Prokuraturunun işçiləri, hamısı yığışmışlar. Telefonda gördüm nəyəsə baxılır, getdim boylandım baxmağa. Gördüm Prezident İlham Əliyevin şəklidir, altında da uşağın müraciəti. Onu oxuyurlar bunlar. Deyirlər, hədə bilə müraciət verib hər tərəfə. Bunu belə bir qoymaq olmaz. İranlı başqa ölkədən gəlib, bizim o Azərbaycan uşağın belə eləyir, beləncək, təzyiq görsədir, nə tərcə, bunu aralaşdırmaq lazımdır. Sonra uşaq bir gün, 2 gün, 3 gün verdilər Yasamal rayonun prokuraturasına. Həkim deyirdi ki, mən karantin verə bilmərəm, mənə tapşırılıb ki, ona yaxşı baxın, yuxarıdan tapşırılıb, narahat olma. Axırı ilə oldu ki, dedilər 3 gün sağ qalsa yaşayacaq. 3 gündən sonra 8-ci gün uşaq rəhmətə getdi. 7 gündən sonra bazar gününə düşdü, səhəri getdim. Dedilər ki, baş metsestra orada, o sarğıya baxan. 140 manatlıq mənə resept verdi. Dedi, ged axsaqqal bunu al gətir, sarğıya götürdük. Mənə alıb gətirdim elə içəri girəndə, dedilər ki, uşaq rəhmətə gedib. Mən nə biləm, onun şirkətə borcu var, yoxdur. Güya ki, şirkətin ona borcu yoxdur. Mənə təzyiqlə qol da çəkdirdilər. Kim olur o vəkil, onların özü, şirkətin vəkili. Elinin şirkətinin vəkili. Mənə Allahdır, dedi ki, 200 min ki, oğluz deyib. O 200 mini çatdıracaqsınız da, bırak qol çək. Yasamal prokurorunun müstəntiqi, Telman Sadıqov. Tamerlan Sadıqov. Mən də dedim ki, onda mən gedim o İranlını öldürüm də, həm əvəzimi çıxım. Dedi, get, kimə şikayət edirsən elə, mən onu rədd elədim, rədd cavabı verdim. Xahiş edirəm möhtərəm prezidentimizdən, Mehriban xanımdan, mənim bu oğlumun ölümü haqqında bir ayır deləsinlər ki, onun arxasında, ölümün arxasında məmurlar durur. Hansı məmurlar durur, xahiş edirəm, mən ölkə vətəndaşı kimi mənim oğlumun ölümün aiddaşdırsınlar. Və şirkəti arxasında kimlər durub, onun canilərin arxasında kim durub. Qoy mən bunu bilim, mənim ürəyim rahat olsun ki, mənim 35 yaşlı oğlum əlimdən çıxdı. 10 il, 15 il zəhmət çəkib şirkət qurmuşdu. Ondan qarşı bunun təzyiqlər göstərildi. Mehriban xanıma yazdı, müraciət elədi. Hörmətli Prezidentimiz İlham Əliyevə müraciət elədi. Onların heç birini üzə çıxartmadılar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.